Hər vaxtınız xeyir olsun, əziz YouTube kanalımızın izləyiciləri. Xırdalan şəhəri AFA kompleksində 10-cu binada 5-ci mərtəbəsində Radno bir otaqlı 53 kvadratına ibarət olan orta təmirli ev satışa çıxarılıb. İndi isə sizləri mənzilimizlə tanış edirəm. Gördüyünüz kimi bu mənzil qonaq otağıdır. İstəsiniz taxlada edə bilərsiniz. Belə bir gözəl evdir. İşıq xətti seçilib, su xətti seçilib. Qaz xətti var. Burası mətbəxidir. Kombi xətti çəkilib, hazırda kombinin yeridir. Balkonudur, həyat mənzərəsi, bu da qaz xəttidir. Çox gözəl bir evdir. Sadəcə olaraq qonşunun məsuliyyətsizliyindən biraz evə otağa su verildiğine göre otaqda bəzi yerlər nəmişlik çəkdiyi üçün qabar veribdir. Burada koridordur. Burası sancı qovşağıdır. Qiymətin şərh bölməsində yazacağıq. Allah alını da, satana da xeyir versin inşallah.